Koronavirus pandemiyası əhəmiyyətli dərəcədə səngisə də hələ təhlükə tam bitməyib. Amma indi də meymun çiçəyi təhlükəsindən danışılır. Artıq dünyanın bir neçə ölkəsində bu virusa yoluxanlar var. Bəs ölkəmizdə necə? Ümumiyyətlə ciddi narahatlığa, təşvişə əsas varmı? Əməkdaşımız Şəlalə Ağaşırınovanın reportajı bu barədədir. İzləyək. Meymun çiçəyi virusu ötən əsrdə ortaya çıxıb, çox nadir rast gəlinən və insana əsasən heyvandan keçən xəstəlikdir. İnsan orqanizminə zədələnmiş dəri, tənəffüs yolları, gözlər, burun və ağzın selikli qışası vasitəsilə daxil ola bilər. Xəstəliyin əsas əlamətləri üz nahiyəsindən başlayan və qısa müddətdə bütün bədənə yayılan qeyri-adi irinli səpkilərdir. Kliniki göstəricilərinə görə su çiçəyinə oxşasa da fərqli virusdur. Nəzərə almaq lazımdır ki, su çiçəyini törədən virus herpes viruslara aiddir. Bu isə başqa bir, deməli, belə deyək ki, çiçək virusları, poksi viruslar başqa bir ailədir. Və ona görə də su çiçəyinə tutulmuş insan su çiçəyi immuniteti qazanırsa, belə deyək ki, meymun çiçəyinə tutulmuş insan buna uyğun immunitet qazanır. Yəni bir xəstənin həm o infeksiyanı, həm bu infeksiyanı keçirməsi mümkündür. Əgər təmas, yaxın təmas olarsa. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti infeksiyonist Təyyar Eyvazov deyir ki, virusun hələ ki pandemik potensialı yoxdur. Amma mutasiyaya uğrama ihtimalı var. Bu halda yeni növün hansı xüsusiyyətə malik olacağı bilinmir. Covid-lə müqayisədə biz bu infeksiyaya daha çox hazırıq. Nəyə görə? Ona görə ki, 80-ci illərinə qədər təbii çiçəyə qarşı istifadə olunmuş peyvənd, effektiv peyvənd burada da önəmlidir. Bu o deməkdir ki, 80-ci illərə qədər doğulmuş insanlarda müəyyən qədər immunitet vardır. Peyvənddən əldə olunan immunitet ömürlü immunitet sayılırdı. Ola bilər ki, indi həmin o 40-42 yaşlı insanları, ondan yuxarı olan insanları qorusun. Yəni belə bir fərziyyələr var. Yəni onlar hətta yoluxarlarsa da belə COVID-də olduğu kimi, yəni ağır formalar orada inkişaf eləməsin. Meymun çiçəyi aşkarlanmış ilk pasiyentin 50-yə dək təmasından yalnız birini yoluxdurması infeksiyanın nə qədər zəif olduğunu göstərir. Britaniyanın Nottingham Universitetinin professoru Jonathan Ball belə deyib. Virus insandan insana yalnız uzun müddətli və sıx təmas zamanı ötürülə bilər. Yəni, su çiçəyi ilə müqayisədə yoluxuculuq qabiliyyəti aşağıdır. Son məlumatlarda təxminən 15 ölkədə və 100-dən çox, bir qədər çox yoluxma halları təsdiq olunmuşdur. Ümumiyyətlə təşkilatı belə bir mövqe tutur ki, xüsusi tədbirləri görməyə ehtiyac yoxdur. Sadəcə olaraq qorunma haqqında, yəni əhalinin müəyyən qədər maarifləndirilməlidir. Və Azərbaycanda da bugünkü günə qədər belə bir hadisə qeydə alınmayıb. Meymun çiçəyi infeksiyası zamanı ölüm göstəriciləri də aşağıdır. Ehtimal olunur ki, ölüm halları risk qrupunda, hamilə qadınlarda, xroniki xəstəliyi olanlarda və kiçik yaşlılarda rast gəlinib. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əsasən bu istiqamətdə ciddi epidemioloji nəzarət aparılır. Hazırda beynəlxalq səyahətlərlə bağlı hər hansı əlavə tədbirin həyata keçirilməsi tövsiyə edilmir. Şəlalə Ağaşırınova, Əziz Əzizov, ATV Xəbər.